Hər birinizə salam. Bu günləri qorxu evinə gəlmişik. Qorxacı qalqış. Tək. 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 Ya yaxşı, yaxşı, yaxşı. Bütün başımıza bax. Tək bir qaydamız var. Qışqıran oyundan çıxacaq. A, a. Belə olmaz. Bax məsələn, a, a. Belə olar. Biri gəldi yanıma. Belə olmaz, belə olmaz. Biri gəldi yanıma. A, belə eləyə bilərsiniz. Amma məsələn, ha bu olar. Məsələn uşaqlar, baxın, hamı danışır. A, eləyə bilərsiniz. Bilərsiniz. A, belə elədiniz. Yenə deyəcəm ki, dur bas bayra, qızlara deməyəcəm. Zəhmət olmasa çıxacaqsınız, siz söylə, siz də basacaqsınız bayra. Qaydalar başa düşdü, çox çətin idi qaydalarımız. Belə olmaz, belə olar, küçüdə. Yanımızda kimlər var? Bəxman Aşdarov. Yes, baby. Hörmətsiz əməl sonunda. Anar Bayramov. Malik. Sən özünü tanıt. Malik. Sən Keşlem Ayş, da la. Ne yapıyor ya, kafes adamı Keşlem Ayş. Aksura hanı. Allah verdi Necafov. Salam, aksus yaşım var. Mehin. Çok sağ ol. El sonda. Bravo. Tamam. Bir tane sakla, bir tane sakla. Leman. Leman ha. Leman. Ben de. İki. Beyzi. Aksura hanı. Sırahanı üçün iç qışqıran iki nəfər böyük cəza verəcəklər. Cəzadan bizim də xəbərimiz yoxdur. Girək içəri. Ödül nə idi? Hə, qazanana pulumuz alınır. Qazanana ödülümüz var, təbii ki. Oy, burada. Donədir o. Tut, mən sayım. YouTube-dan qazancımızı götürmüşük. 100, 200, 300, 400, 500 verək, 1000 verək. 1000. 600, 700, 800, 900. $1000 udana, bunu qoyun kloka, gələn videolara qalsın. Klokaya. Bu arada gələn videolarda siz də iştirak eləmək istəyirsinizsə, Instagramdan bizi takib eləməyi unutmayın. Orada deyirik, iştirakçı ola bilərsiniz gələn videolarda. $1000 udacaq qazanan. Başlayaq, girək. Bu arada uşaqlar, bu gün Zeloqdayıq. Girik içəri. Necəsiz, vəziyyət necə? Oy, burada kəllələr zadı var bura. Çıxan bunu götürür. Birini sıxım götürəcəm. Birinci sıxan yox, axırıncı sıxan. İmza çəkirik, çək. Nə qədər maaşı? Hara yazılı? İmza yerinə çək də imzalı. Adını soyadım yaz. Hə, adını soyadım yaz. İmza adı oldu. Uşaqlar, imzalarımızı çəkdik, nəsə olsa məsuliyyəti burdakılar daşımır, biz daşıyırıq. Mən öləcəm içəridə. Allah rəhmət. Aha, deməli, siz içəridə personaja qarşı nalayiq sözlərdən istifadə, məzələnmək, vurmaq olmaz. Üzərində lock sticker olan əşyalara toxunmaq olmaz. Oyun 1 saat müddətiniz var. 1 saat müddətində sizə 3 kömək haqqı olacaq. Siz oyundan çıxmaq istədikdə kameraya X göstərməyiniz bəs edir. Bəli. Oyuna sizi tərk etdikdə biz sizi oyundan xaric edirik. İndi isə adlarınızı öyrənə bilərəm. İlkin. Hə, sizdən başlasam. Ləman. Mehin. Hanım. İlkin. Bağdaca Bexi. İlkin. Anar bəy, zəhmət olmasa mücrünün içərisindən kitabı götürün. Bir dəqiqə xanımlara icazə verin. Mücrünün içərisindən kitabı götürün. Anar bəy, gördüyüm. Gördüyünüz kimi kitabda sizə aid bir şey yoxdur. Amma bu kitab sizə oyun müddətində lazım olacaq. Anar bəy sizi bir xarabalığa dəvət edib. O, eləmə onu. Yasamalı. Əldə etdiyiniz qədim magiya kitabı ilə gizli bir ritual keçirmişsiniz və bu ritualda nə isə bir səhvlik baş verib. Və siz əsrlər boyu qaranlığa məhkum olmuş kabusu oyatmışsınız. İndi isə sizin 1 saat müddətiniz var ki, müqəddəs suyu tapıb, lazımı duanı oxuyaraq kitaba səpəsiz ki, kabusu gəldiyi qaranlığa sürgün edəsiniz və... Sürgün edəsiniz və... Anar bəy, siz kitabı itirə bilməzsiniz, uzun müddətli kiməsə saxlamağa verə bilməzsiniz, hər anınızdasa gizlədə bilməzsiniz. Əgər kitab itsə, siz onun arxasınca getməzsiniz və bu yolda sizə kabuslar mane olacaq. Onu geri götürmək o qədər asan da olmayacaq. Bəli. Anar əgər ki uduzsa, indi bizdə qışqıran çıxacaq, kitab kimə təhvil olunsun? O içərdən kiməsə verəcək və o insanda artıq heç kimə verməyəcək. İndi isə sizin 1 saat müddətiniz var ki, ya bu kabusdan oyanasınız, ya da qaçasınız. İndi nə edirik? Hamımız bir yerdə işləməliyik. Ona görə qışqıra-qışqıra danışmayın. Bir-bir takım işi görməliyik. Nə edirik? Əli məsələ, təzələ. Ben mikrofon qalım armadda. Bıraq, soğuk da bıraq, soğuk. Aç. Balaza çarsan da ilkin, balaza çarsan. Soğuk da soğuk, ala soğuk. Bütün açarlar yoxlanmalıdır. Hə. Nə zaman getirin, mən öyle oluyor. Bəxman, nə varsa, ne seçsin? Ben deşiyim adam. Açtı, açtı, gez. Açtı, açtı. Açmadı. Açmadı. Deşiyə. Girdi, girdi. Her deşiyə girer. Madem. Çok var ya bu içinden. Ola geldi. Geldi geldi. Sarı. Gelsin ne gelsin. Hayır mı? Uy. Ha.
Takmıştık ya. Biz korkmuyoruz, nazarat kızışıyoruz. Kızışıyoruz. Tamam elimde. Ama bunu atan geldi yine. Ona da geçiyor, ona da. Bu da şey, korkular oldu. Salam Mehin, bezi sen. Aşağıda bezi yakışıklı. Sizin Mehin mi? Bu sizin işinizin üstüne yazmıştı ya o ay. Onun tarifi de bu. Lan atsın ne be? Mariz geçer. Mariz geçer. Ha ışık yanar. Işık yanar. Ben saklamam. Abi basıp saklamalıdır. Bir nefer basıp saklamalıdır. Kim saklayır burada? Korkmursan Mariz. Ya ya. Korkma diyorum burada. Açar. Amirem gel lan. Açar var orada. Yoktu. Bu ne açar? Ben de bakalım. 5 oranlı sarıyla burada olur. Bir de açar var. Yok oran sarı bura olabilir. Ne getirir diyorum. 31-69 yaz. Yoktu, kod zadı yoktu. Bunu açmalısınız. Ha şifreler öbür sitede vardı. Gelin gelin gel. Sayar burada da. Aha biz burada. Abi gel gözüme söyleteyim. Bu bürçte hamsi bürçte. Bürçte hamsi. Bürçte hamsi diyen. Parça olmalıydı. Parça olmalıydı. Aa ne yaptı? Hardaydı. Parça. Parçanın harda olduğunu biz tapmalıyız. Bu otakta da. Gelin. Abi ay altına bak harda alalım. Bir de bak Allah belge. Aa orada şeydi Süleyman Hazim. Hayır. Parça taptı. Şöyle getir, şöyle getir. Taptı. Ha yetti. Yetti. Bana da bak. Bu nerede? Buna ne yazmaksın? Lan geldi. Ya bakmayın ben buradayım. Yetti de lan o. Yazım yetti. 777 diye. 777. Ha 777 yaz. Işığa baksakla. Yetti anser şu. İsim evde. Yetti daha mısın? Ben kutunun altında kardeşim. Kutunun altına baktı. Yok size bakmadı. Bakmışlar. Etkisinde kalmış ama kışkırı bari. Şuralar demek biz bugün her zelokdayız. Siz de buraya gelin oynayın sonda adınızı falan yazın. Şimdi biz de öz hattamızı yazacağız yergin ki. Size böyle bir şey diyeyim. Zelok'un bu arada sayfası aşağıdan tıklı Instagram sayfası. Takip etmeyi unutmayın. Bizim adımızdan gelenlere 30% indirim olacak uşaqlar. Limitsiz de kim gelir gelsin 30% indirim. Gelirsiniz deyirsiniz ki ilkinden geldim mesela. Yani de bizim videomuzu görüp gelmişsiniz. Gösterin bizim videomuzu deyin ki bu videodan gelmişsin. 30% indirim uşaqlar. Gel lan gel. 30% indirim. Sadece şart olarak Zelok Instagram sayfasını dediğim gibi aşağıya koyarım. Açıklamada da link olacak. Takip edin, gösterin ki bulağın videosundan gelmişler. 30% bro! 30%! Niye gelmiyorsun? Gel! Başka da ki, bu arada galiblere, oyunun galiblerine, sonda diye ki çıktı söyle. Galiblere burada horror parti kesilecek. Burada kesilecek de. Burada kesilen horror partiye pulsuz giriş imkanı yazıldı. Yani biletle ama siz pulsuz gireceksiniz. Gelin, oynayın, galip olun. Yani size bundan başka ne ineyim ben uşaqlar? Benim adımdan gelirsiniz. Bir tane Instagram sayfasıdır, Zlog. İzleyirsiniz. Benim adımdan gelirsiniz, 30% indirimi götürürsünüz. Videonu gösterirsiniz, oynayırsınız. Galip olsun, gelin horror partide keyif edin. Cire indi göre biz içeride neler yaşamışıq. Ana, biraz. Bu da nasıl yazı bakayım valla? Ram mı da bu, ram? Hayır sen. Victoria. Pumajit. Kime çıkıyor? Müslerim dağıdır. Taptın. Taptın? Geçer. Ben buraya bir de sürü geldim. 9 da bu. Görme lan akıma buraya. Bunu çevireyim. Oh! Oh onlandı, oh! Işığı yandır bro. Kışkıran oldu, kışkıran oldu. Kışkıran oldu, kim eşit? Sen kışkırdın. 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 Boynu bağlasan da kışkırdın. Belki bir şansın ola. Ne olur? Bir şans. Ha. Ay kameramızı sındırdı o. Ay kışkıran var, kışkıran var. Bir dakika. Stop. Kışkıran çıkartmalıyım. Ben buradayım, buradayım. Apardılar, gandaladılar, o bir otağa bak. Gelin de hamız gelin de bura. Barmanın ne oldu? Tahtaya girdi. Ben de bir yerim geçti. Evi deyin. Bekma! Bekma, haradasın? Bekma, şu yandasın? Bakın brehter. Lan birinci hansı gelir? İki. Ok gelir, birinci ok. Ok bu da. Ok bu da. Kuşa mı bakıyorum? Tamam, öyle şu. Ok, ok, taktı. Ok taktı. Bu da. Aa bu da bu. Aha o da. Şu üç nedir? Bu nedir? 9. Bu da. Hazırdır. 7-1-3-0 yazın.
Bəs bura baxın, bura baxın. Bu nədir? Bu nədir? Tez çevir də bu. Ox deyil. Burda da bax, heç burdadır. Burda da normaldır da. Bax burda ox var. Ox saxla. Oxu belə çevirsək belə olmur axı. Bax oxu belə burdan qoysa da. Üçüncü də, üçüncü üstdə. Sağ. Rəqəmlərdə sağ. Kapitan açar, açardı. Açar, açarı qoy. Birinci rəqəm 9 yazın. 9 2 9 2 3 Baba 0. 9 2 3 0. Olmalıdır. Bəxman itib uşaqlar. Bəxman hara getdi? Bəxman olmalıdır. Bu deyil. Yavaş qışqırdım ha ailə. Evdə heç kim yoxdur. Yox, nə bu dedi? Alınmır. Hayda. Baba. Burada belə. Bu deyil. Anca mehin işləyir uşaqlar. Anca beyin işləyir. 9-9 yaz, 9-9. Bu nə edir? Qorxma, 9-9. 9-9. 3-9-9-3. 9-9-3. Bu 4. 1-dir, bu 1-dir. 9-9-3-4. 0-0. 0. Görmürsən? Hə, 0-9-9-3-0. 9-9-3-0 yaz. 9-9-3-0. 9-9-3. Şey yaz, sözü deyək. 9903 də yaz. Işıq spasını saxlamayanda sönür. Işıqsın, işıqsın. Sönür, nə işıq sönür? 9603. Mən yoxlayacağam, gedəcəm. Gəldi. Allah verdi, gəl yandı, qorxuram. Allah verdi, gəl Allah. Ha, qorxma, burdayam mən, yaz. Bəxman işləyir. Bəxman deyə lan. Bəxman izlə, bəxman. Mənim nə qədər izləndi? Necə görəcəydi lan? Necə deyə yazmışdı? Pani qaçdı. Bəxmanə zor. Çəkə getirməyə var. Ay! 0309 yox. Bəxma, atan balası gəl. 7347. 7347 yaz. 7 3 4 7. Protsent yazmışam. Adam. Anarım işə. Bir də bu açıldı, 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 açıldı. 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 Oranı açardı. Haran açardı. Qopra onu. Açdı. Okey. Burada suda su. Ay para, xar. Xar. Biz bunlar tapalıyıq. Bunlar tapalıyıq. 3 kömək haqqımız var idi uşaqla içəri girəndə. Birini istifadə edirik şey. Alo deyim nə deyim? 1-2, 1-2. Alo kömək haqqımız. Alo. Kömək, kömək, help, help. Tapdı. Tapdı? Qəşəng, birini tapdı. Tapdım, tapdım. Nə tapdınız? Qəşəng. Mən qoya bilmirəm hələ. Girdi, girdi bu da. Xaç tapmalıyıq, xaç tapmalıyıq. Divardan tapayaqsa divardan tapırıq. Aman aman, nereyə gəldik bir anda? Ayaqlı. Burada. Qəşəng. Qoyduq, nə oldu? Qəşəng, qapılar açılsın. Bura girə bilərik indi. Hə, gir. Işığı bas, saxla, işığı bas, saxla. İşığı bas, saxla, girək içəri. Kim orada işığı saxlayacaq? Malik, bir sonra girək. İkinci otağa girdik. Elə bir başınızı işlədim. Burada nə etməliyik sizcə? Hə, kodu yoxlamayıb. 31-69. Dostumuz buradadır. Qurtaracaq səni. Ay! 31-69. Hələ onu yazmışam. 74-28. 74-28. Topla. Hələ yaxşı. Ölmədə yox. 2-28. Ay, aman, amandır. Arxada qırğın var. Çək, oradan aşağı. 2002. Sən niyə mənə? Mən bəli. Divar orada ola bilər kod. Hara qorxma, gəl, qorxma. Qorxma, gəl, mən qorxmuram. Ləman rahatsan? Hə? Yeri rahatdır? Hə. İndi necə edirəm? Bax, birirəm, gəlin ona. Uşaqlar, kodu tapmağa çalışdım. Məncə, bax, burdakılarda ən çox rəqəm hansıdır? Bax, bunu yazım, 52. Aa, əlimiz belə sala bilərik. Həyatın bağını tapdıq. Oy! Uşaqlar, açsaq mənə qonağı verirsiniz. Açsaq mənə qonağı verirsiniz. Açdım, açdım. Burada nə var? Hayda, burada da kod var. Ay, zənzir tapdım. Hə, onu qoydum ben. Burada nə kod yazam? Bura nə kod yazaq? Aa, bunların birini qoymalıyıq ora deyəsən. Orada yer var idi. Orada bura sənin çəbura. Gəl, ehtiyatlı ol, ehtiyatlı ol, ehtiyatlı ol. Bura birini qoymalıyıq. Son içinə bax, Allah bəy. Biri buradır. Son içinə bax, son içinə bax. Bunun üçün hə? Hə. Get, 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 get. Qorxma, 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 buradayam. Qorxma. 2, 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
Kapsız. Eyni kodu yazaq. Bak buraya bu kapıya yazdığımız kodu burada yazaq. Qorxuram ha. Ayaqlarım əsir bura tez elə. Əlim əsir. Bir də dal. Titi. Açılmır. Açılmır. Oğlum əlim əsir. Qorxuram. 19 neçə yazıram? Ana bir dakika kamerayı göstereyim. Anlar ekstra. Göze oyun şey gelsin. Kitap kime? Kitap. Kitabı kime verirsen? Kitabı. Kime vereyim? Kime demişler? Mikrofon mu? Kitabı kime verirsen? Tezle. Behmana. Behmana'dır. Bir defa bir yolda gelirsen. Postunu gel. Ağır bayram ol. Ağır o. Anara parılar şu an var. Gəl, yanma gəl bu dostum. Merhaba. Cilbət istə. Göldə. Hop. Ana, bir dəqiqə qanama açıldı. Bura. Hop. Qanalı. Ay, yetmə yazdım. Gəl. Bu nədir mənim əlimdə bağlı? Mən hədiyyə. Bura gəl. Baba gəl. Açıldı. Baxın. Baxın, ora taxı bax. Yox, etsin. 1, 4, 3. Açılmır, 2, 4 tane kod lazımdır. 4 tane kod lazımdır, ben pula bize sert veririm. Gel, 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 gel. Falanın pulu görəmirəm. Bu üçsü. Gel, kutunçuna bakalım. Bura deyirəm. Tap, sın. Açtım. Sın. Gəşə. Gəlir, gələcək. Xəzinə. Roşun xəzinəsini tapmışıq. İçə boşda axı bunu. Soxumlar bizə. Gəlin. Açar. Gəl, biraz susun. Necədir vəziyyət? Bomba kimi. Suya çıx, qalsa da var. Qalanı da. Getdi qında. Mən də qalanı gəlir, gəlsin boşmadan. Yo, mən gedirəm, mən ürəkliyəm. Əl gedir, ürəkliyə bayılır. Gəlsin boş fataq, bax bir şey. Arxanda deyəcək. Sən kimdə, mən sana verim. Amel kız bizə bir eldi deyə lan. Ha, gedir. Bayaq açarımızı birindən götürdüm, çal çasar bitirmir. Üzr istəyirəm. Ha, menyu açdı. Aa, qapılar. Kameramanı yollayaq, kameramanımızı yollayaq. Girə, biraz kişi ol nə. Anlar uzadıblar bura. Anlar! Nə yapır? Bu nə? Anlar. Aa, anlara ayağı qopub. Sağ altında kimsə var. Nəsə tapmışam. Bizə tərəf tut. Bizə tərəf. Mən bura girirəm. Burada nə var? İçin qışqırdı ama. Nə ağrıdır deyirəm, burax deyirəm. Qorxudan qışqırmadım, qorxmurdum. Bu nədir ki, orada nə var ki? Bilmiyorum, bunlar hara qoyacaq? Biz onların rəqəmlərini, oradakı rəqəmlərini çapıb oranı açmalıyıq. Əla. Bəs indi hansı birincidə onları da biləcəyik? Düzün bura. Təfən çox oldu rəzəm. Bu bağlarım açıldı ya. Açar qapıda. Oranı açdıram. Yolun
Bende bu. Aralar, bunlar aralar. Ya o diyeceğim bunun mu? Bunun mu? Ah, ben de çabuk. Yok, yok. Bu ne ya? Işıklar sönende gelirler. Işıklar sönmeyende yani çift rahat aktarabilirsin. Işık sönende. Rahat aktarım. Yani ışık sönende. Sen, bak bu ne? Taptıyor, taptıyor. Bahardan taptım ha. Oğlum ya. Ya şeyim olayım. Sıxmır. Çıxdı. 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 Nasıl olayım? İki dəfə eləyirəm, bir dənə çıxdım. Bayaq asar vəzibindən qaldı. Qadın əli dəyir, qadın əli dəyir. Beşi bazı. Gəl bura. Gəl bura. Şən. Maxtı. Adın. Bu bu bərabərdir, bu bundan da. Mənim riyazətim pisdir. Mənim riyazətim zordur. Toplayırıq. Bu biridir, bu biridir, biridir. Bax toplayırıq. Bir dəqiqə qulaq as, deyin ki, bu ikisini toplayırıq, orada yazılan rəqəmləri sonra bərabər eləyib orada yazırıq. 4 dənə kod var. Bunları toplayırıq, kodları tapırıq. Mən kodları yazdım. 7 dənə kod. İşıqsa, işıqsa, işıqsa. 1 ilə x-i tapın, 2-i. 1 ilə x bu da 7. Biri keçsin kodları yazsınlar. Bax mən gəl. Bir üstə gəl 7 8, birinciyə 8 yaz. Bu nədir? Bunu tap nə yəni? Burada da var, hə. 8 5 deyil, 8. Elə bir 8-i yazın bir dənə yanına. Bu aşağı oxana. Nə verir burada? O burdadır, burada deyir. Və burada dedin ki, görmürsən 4. 4-ün üstündən 5 gəlin 9 verir. 9 8 9. Bundan bu. O anı. Bu dəqiq budur, burada o deyil axı. Odur, odur, odur. Budur, bax bura, bunu mən dedim, o odur. Hə, onda bu da 4-dür də. 4 ilə bu nədir? 4 ilə o nədir? Bu. O budur, ala bu odur, o budur, bu nədir? Dördüncü, dördüncü tapmalıyıq tez eləyin də. 8 ilə. 8 ilə. Axırıncı deyirəm də. Axırıncı deyirəm də 8-dən çıxmalıyıq, 8 görəkmə. 8-dən çıxmalıyıq, tapın nə olur? Yoxdur axı o. Dey burdan 8. 8 isə o bir. İşığı tut bura, işığı tut bura. 8-i tut. Oy başım nə idi? Oy. Görmürəm ki, kör olmuşam. O nə eləyir? Getdi, getdi, getdi. Gəl bura, gəl bura, gəl bura. Ora getdi, burdadır. Getdi, getdi. Burası qaymışsan. Sözdür, ya ilki yenə qışqırdı ya. Saçdan çıxırdı. Tatlıs. Açdı, açdı. Mən sənə gedirəm. Mən pas verəm, pas ver. Gəl bura toplantı edək, oturun uşaqlar. Oturun uşaqlar, oturun. Bir dənə toplantı edək. Uşaqlar, qırmızı kitab məndədir. Bir dəqiqə. Burada bir dənə toplantı edək. Gəl bura toplantı edək, oturun. Yox, oturuldu, hə. Qorxdun ha. Marab olsun ha. 64 yazdı burada. 65. Buraya burada yer var, yanına yazar. Gel burası al. Aç tersine yazmalı ya. Geldin mi? Bundan değil brad. Geldim, kendi salam geliyiz. Ona geliyiz. Kız ağlayayım da sana olmadı, korkuram. Sen ne başka geliydi? Sağdan der sen. Bir tane çalanını çalın yolda yakın ol. Bir tay verin daha, niye böyle boşmuş durmuş? Mən toplantı edirəm, mən deyim, mən kırmızı kitab okuyam. Ay qadar, sən neyin sən? Sən problemim yoxdur. Ay Cəbra, mən buradayam, Cəbra, sən? Ay, sən kelimə arxamızdayım, oturum. Bismillah. Ağustursun ya, gözüm. Ay, bu acı, çok ağmaya kazıdan. Bunu yine bana tutup. Yine bana tutup. Mən hər şəxsi gələcəm. Baba, mən... Mən sən boğulmadan giyic öldüm burda. Bırak da, bırak, bırak, bırak. Bırak, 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 bırak. Hə, kişi olmuş. Buyurdu mən. O, mən kim olur? Ay, yerdən... Kurumda yüklədim gülmə səsi. Ay, yerdən nəsə var, yerə baxın gəl. Ay, ona bəkər gedib. Gedib, gedib, gedib. Bu neyini? Bu ne, bir de kim qatırı? Kim dala? Açıldı, açıldı. Açıldı, açıldı, açıldı. Açılıb, açılıb, açıldı. Açıldı, açıldı. Biz qorxmuruq səndən. Bu nə dala, nə böyük zəncir dala, çıx da. Çıxmır. Belə açılır. Aa, bunu çıxartmamalısan, bunu çıxartmamalısan. Həqiqət. Məncə açmır. Mal, bunu çıxartmamalısan. Dar, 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 duruşun xəzinəsi gələr, dar. Olar. Yox, nə böyük xəzinəsi. Aa, mən ya bu. Ha, gəl bunu çalacaq. Sox bura. Bu nə niyə? Partlayacaq tez olmur. Bir də atdım darım. Zaman partladı. Yanında, qorxu. Açar, yapar adam. Dur, çox. Açar var üstündə, tez elə. Açar, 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 açar. Tez elə, gəldi, getdim, tez elə. Açqın çıxdı, yəni açqın qapıyı. Ay da tez elə açqın vaxtıdır. Açqını görəm bura. Oradan çıxa bilər, oradan yol var. Hə, oradan yol var. Buranın deyil bu, başqa yerindir. Buranın deyil, açqındır. Aha, buranı. Buranın da. Götür qoy buranı. Hala, buyur.
Bana da lan. Kaçtı ama. Hamle'ye bir bat vereceğim. Bana da lan. Ben yapıp böyle şey değil mi rahat? Gözüm değil. Bir silah potada benim de bir mat. Nele ver bir mat. Atar atar atar. At ne olur at. At kurban olum at. Özür diliyorum tuz atacağım. Keşke olmadı geldiğin. Birden biri gel her kabaktan kim kesir birinize. Her bir de gene kal. Böyle sana sokuyor. Ay ya bak bunu. Tamam tamam abi taşı yapalım. Ay yeme yeri. Aa burada kapı var taptım. Kapını taptım kodunu siz tapın. Kapım var. Kapım var lan. Trolluyor onu gelemiyor. Aa sen burada sen burada. Kameraman kapım var. Kapıları kapramak. Üç yemen de kapram diyesin. Buranın altına var. Aa yemen yedi şu anlar bölümleri. Üç yememiz müstakil. Koydu kardeşimin. Kapı var. Ya kapını tut o kapını tut. Böyle içinde gör nesi var. Asla ki madde koymuş ama şu an asla. Böyle asla bir daha. Offset geldi Allah verdi. Asla bir daha. Ay yemen işte kesmezsen ayrı bir şifre var burada. Korkma da. Aha. Ne yapıyorsun lan? Yok yanında durmuyor. Pis de pis de pis de. Pis de Allah verdi pis de. Allah verdi Allah'dır Allah verdi yemra. Aaaa. Gel. Yok beni çağırın. Etçi sen çağırın. Çık yere gidin burada. Ne alalım onu? Sağ olun dostlar. Biz bu yine bu kadar iyiydi. Ne atarım? Şuraya ver gel. Bırak atar zaptı gel. Gel zaptı. Türk zaptı gel gel. Arkadan zaptı. Ha başladı. Atar bence o bir otakta. Hayır yerde orada. Atar bence o bir otakta. Kim gelir o bir otağa? Kaşşen Allah verdi. Kaşşen sıkallıkla da olsa keçtiği bu türlü. Abi neyin adı? Neyindi bu? Demin her şeydi kılıncı. Atara kez yok. Gelin buraya gelin buraya gelin buraya bir kez çekilin. Gelin buraya gelin buraya. Neyse verin buraya. Dostlar bugün nereye tut. Korku evinin kılıncıyla her şey içinden keçmeye çekilin. Yansın. Bakmışam da. Bizim ne işini. Burada atar var. Kod değil. Arda atar var. Kod değil gelsin. Kod var. Kod var. Kılıncı anı. Kılıncı anı. Yazdım. Gözü bir lan. Yetti. Oho ben bana bravo gördüm. Bu biraz sıkın. Aha. Kitabını kitabı koymuyor. Kitabını. Ben de. Kitabını kitabı koymuyor. Ay italamıyor. Al pırıftın. Ben bana bir daha kamerada bir daha burada. Kimse yatıp abi burada. Kimse yatıp burada. Yatıp oyalım. Oyalım oyalım. Gel hadi gel. Of be gel mi? Biz kendini bize yollar daha bir gözle bekliyor. Orada başka otel bir yeri değil mi? Az tök, az tök. Az tök israfı sıkıya at. Kitabın içine suyu taştı. Oyun kurtardı. Oyun kurtardı. Kitabın içine suyu taştı. Bakın hocam Allah. Kitabın içine. Burada atar olmalı. Kim attı be? Ne oldu? Atar burada olmalı. Burada altına yarılmalı öldü. Bunu asın da kapını. Atar olmalı burada. Atar? Atık da kapı. Atık da ya. Atık değil. Arkaya ver. Burada atar olmalı burada. Ben gitti. Şu an var demeli videomu buraya gireyim. Ne işte çıktı. Korkunlar herhalde. Ay tuttum ay. Birinci çıkanı durdu hamı birinci çıkanı durdu ha. Gelin buraya gelin buraya gelin buraya. Birinci çıkanı durdu öyle kayda var idi da. He. Yok idi öyle kayda. Gel gel ama ben Bekman çıkardım. Bekman burada lan. Abi yapma çıktı kızlanıyorum. Yok her yerde bir. Nerede? Koyun sana. Kardeşim altı otak derdi ona göre. Mezciye. Gel gelsin. Durun gelin bir daha durun gel söz bak. Hadi durun gelin de durun gelin. İnşallah böyle videoların daha çok gelmeyi için like atma kanala aşağıda abone olmayı unutmayın. Ay istemem de aşamadım ben bir tane ya. Sen istemem danışmıyorum. Danışmıyorum ya. Danışmıyorum. Ya danışmıyorum. Tamam ben danışmıyorum. Gel bir şey karış. İnşallah bu pulu uşaklar. Neyse inşallah böyle videoların daha çok gelmeyi isterse videoya like atma abone olmayı unutmayın. Ben kışkırmıştım. Maliç gördü orada kışkırmam. Bilmem kamera çekip yukarıdaki kamera çekip de. Maliç maliç şey için kışkırdı. Ben de bir yani ne olur değil mi? Ahrazan oynayayım da. Burasını koymuşsun. Yazdığı geldi size değil mi? Ben niye oynamadım? Ben niye oynamadım o dakika kadar? Sen çünkü belirledin. Ben sandığı atsan da götürdü arkadan stolu attı. Bu da kışkırdı orada. Orada korktum. Ahrazan da alayım. Birinci kışkıran ben oldum. Çünkü ne tür kışkırdın? Ben yadımdan çıkmıştı kışkırmak. Yoksa ben kışkırmamak. Pul tuşu bak. Uzattık. Böyle videonun devamı için like atma, abone olmayı unutmayın. Bu da video boyu atıkı takıl. Ama Instagram'ın başında çıkmıştı. Girip takip edebilirsiniz. Ey o millet! Özür dilerim. Sağ olun inşallah. Siz de sağ olasın.